Vesaz Investisiya şirkəti sizə salamlayır. Amerikan əmək bazarı və ticarət dövriyyəsi ilə bağlı fundamental göstəricilər müsbət açıqlamasından sonra avro dolar və funt dolar məzənnələrində korreksiya müşahidə edilib. Lakin avro 1.19, funt isə 1.37 sentin üzərində qaldıqca yenidən bağlaşmaqda davam edə biləcəyi proqnozları sunuş təşkil edir. Bununla yanaşı, məzənələr üzrə dəstək səviyyəsinin qırılması ehtimalları da bir yandan artır. Əmtə birjalarında isə qızıl və neft qiymətləri dəyər qazanmaqda davam edir. Əlavə məlumatlar üçün investsaz.az/xəbər saytından istifadə edə bilərsiniz. Investsaz investisiya şirkəti sizə yatırmanızı uğurlar arzulayır.